belirleyelim aziz dinleyicilerimiz. Klasik caz standartları ile Azerbaycan tarındaki ifanı sintez eden ilk tarzen Arslan Növrəsli bugün Nigarla günortaş olsunda hem söhbətim olacaq. Arslan, hoş gelmişsiniz. Sağ olun, sağ olun. Çok şadam sizi görməyə və təşəkkür edirəm ki, dəvətimizi qəbul etdiniz, gəldiniz. Çünki müsahibə verməyi tez-tez efirlərdə olmağı sevən biri deyilsiniz. Təşəkkür edirəm ki, dəvət elədiniz. Minnətdaram. Arslan, siz Bakıda doğulmuşsunuz və yəqin ki, caz sevgisi buradan qaynaqlanır. Bəs tara sevgi necə yaranıb sizdə? Tara sevgi bizim əslimiz nəslimizdən gəlir. Atam mənim tarifaçı olub, babam tarifaçı olub. Yəni, ümumiyyətlə bizim, məsələn, geçsən Mirzə Ələsgər növrəsə, o barədə ayrıca danışacaq. O özü də sazda, tarda ifa eləyib. Oradan gəlir. Yəni, ona görə də atam həmişə deyir ki, mən sən ifa elədin, ondan sonra mən tarda ifa eləmək ki, sənə qulaq asım. Bildiyimə görə qardaşınız Şahin Növrəsli sizdə caza sevgini oyadı. Bəs tarda caz improvizasiyalar etmək, yəni ilk növbədə necə qarşılandı? Yəni sizə qarşı, çünki vaxtilə Vaqif Mustafazadə də bu cür yəni yeniliklər edəndə ona münasibət bir mənalı deyildi. Sizi necə qarşıladılar, Arslan? Bəli, salmıram Şahini burada qardaşımı. Əlbəttə bizim evdə çox janrlar bir paralel olaraq, yəni öyrənilirdi. Ona görə bir-birimizdən çox şeylər götürmüşük və çox şeyləri öyrənmişik bir yerdə. Və Şahinin meyli caza çox idi, ona görə o caza başladı, Vaqifin əsərlərini öyrənirdi o dövrdə. O dövrdə də YouTube yox idi, məsələn, köhnə bizdə bir dənə magnetofon var idi, onun ilə dalağa qabağa, dalağa eyni yerləri, o improvizasiyaları öyrənirdi. Və mən də get-gedə çalışdım nəsə tarda hansısa yeniliklər eləyim, yəni caza uyğun yeniliklər və hansısa belə deyək də, fikirləri, yəni fraza deyirlər Rusçan, hansısa fikirləri öyrənim, keçirdim tara, hansısa bədaətən ifaları və get-gedə əlbəttə ki, konservator dövründə oxuyanda Məmməd Ağa Kərimovu salam verəm, mənim müəllimim. Onunla Ədviyyə Rəhmətovanın konserti var idi, Allah rəhmət eləsin. Bəli, o konsertin kadensiyasını özümüz elədik, yenilədik və orada çox cazdan ifa elədik, yəni caz elementlərindən istifadə elədik və o mənim magistrin birinci kursunda oxuyurdum o vaxt. Demək, haradasa 2004-cü il idi. Və o vaxtdan get-gedə, yavaş-yavaş mən cazı başladım və bugünə qədər cazı çalışıram ki, hər dəfə yeni fikirlər olsun, danışdığımız kimi, yəni bədaətən necə danışırıq hələ də. İfa eləyəndə çalışırıq, yeni fikirlər, yeni ifalar olsun və o məqama çatanda ki, bir mənalı qarşılamaq, bəli, əlbəttə ki, bir mənalı qarşılanmadı. Hər bir yenilik, yəni siz dediniz kimi bir mənalı qarşılanmır. Amma o mənə daha da çox güc verdi, çünki mən kiməsə görə neyisə eləmirəm. Mən eləyirəm ki, bugün dünənki Arslandan yaxşı olur. Yəni, özüm-özümlə, yəni, belə deyək də, mübarizə aparıram ki, hər günüm yeni olduğu kimi, hər ifalarım, hər fikirlərim yeni olsun musiqidə və çalışıram, belə olsun. Yəni, əsas rəqibiniz özünüzsüz. Bəli, bəli, mütləq. Vaqif Mustafazadə caz muğam janrını yaradarkən, Arslan, onun əsas məqsədi bayağılıqdan kənar olmaq idi. Və caz musiqisi ümumiyyətlə həmişə elitar, intellektual musiqi sayılıb və geniş kütləyə hesablanmayıb. Siz necə hesab edirsiniz? Cazı geniş kütləyə tanıdıb sevdirməyə ehtiyac var, yoxsa? Bir dəfə konsert olur səhnədə, üzəri və ya deyirlər ki, biz cəmaat gediş. Yəni, dinləyicilər çıxır, gedirlər. Üzəri və ya deyir ki, biz kimsə qalıb, deyirlər, bəli qalan da var, bizə qalanlar lazımdır. Yəni, cazı başa düşənlər lazımdır bizə. Geniş kütlə olmaya da bilər o. Amma başa düşənlər bes eləyər. Siz bayaq Növrəslinin adını çəkdiniz. Yəni Növrəslilər nəslinin, Mirzə Ələsgər Növrəsin adını çəkdiniz. O sizin ulu babanızdır və 19-cu əsrinin Şuşada tanınan nəslinin şəcərəsinin nümayəndəsisiniz. Ümumiyyətlə, Mirzə Ələsgər Növrəs barədə biraz məlumat vermək istəyirəm dinləyicilərimizə. O məşhur, yəni ədəbi məclislər olub bu dövrdə 19-cu əsrin sonlarına yaxın. Məclisi Üns, Məclisi Fəramşan və Məclisi Fəramşan ədəbi məclisinin ən gənc üzvü olduğuna görə Mirməhsün Nəvvab tərəfindən Növrəs təxəllüsü alıb. Yəni gənc
səhifəsini alıb. Ümumiyyətlə, Xurşudbanın Natəvanla, Seyid Əzim Şirvani ilə onun yaxın münasibətləri, əlbəttə Seyid Əzim Şirvani ona məktub da yazıb. Və bildiyimə görə sizin ulu babanız həm də yəni bir neçə dil bilib, hüquqşünaslıq fəaliyyətindən, yəni o dövrdə necə adlanırsa onunla məşğul olub və hətta Krılovun təmsillərindən bir neçəsini İlk Azərbaycan dilinə tərcümə edən ilk şairlərdən biridir. Bu cür şəcərənin davamçısı olmaq Arslan, yəni uşaqlıqdan valideynləriniz sizə danışırdılar ki, yəni sizin ulu babanız kim olub, yəni hansı fəaliyyət göstərir? Yəni bəli. Belə bir müddət böyümək nə demək idi sizin üçün? Gözəl Seyid Əzim Şirvanın adını çəkdiniz və o bizim babamıza müraciət edəndə mücadilətin əvvəlində bu cür başlayıb ki, salam olsun sənə ey Kəbəy əhli səfa növrəsi. Təşəkkür edirəm ki, yəni bu cür geniş məlumat verdiniz. Bəli, və Məclis Ünsü Məclisi Fəramuşanın yaradıcılarından biri olub. Biz Əli Əsgər Növrəz, babamız. Və bu böyük məsuliyyətdir əlbəttə ki. Və mənə belə bir şey dedilər bu yaxınlarda ki, çox adam öz nəslinə, əslinə görə irəli gedir, belə deyək də, üzə çıxır. Amma siz özünüz üzə çıxıb, sonra nəslinizi, əslinizi yəni, üzə çıxardırsınız. Əlbəttə ki, o dövrdə bilirsiniz ki, çox acınacalı günlər keçiriblər şairlərimizin çoxları və onların yazdıqları şeirlər yandırılıb, çalışıblar içsin. Yəni, bu kimi çox şeylər olur. Amma mənim atam 1984-cü ildə səhv eləmirəmsə, Mirzə Əli Əsgər Növrəzin kitabını çıxardı. Şuğuzu görüb kitab və onun qəzəllər kitabı bizdə evdədir, yəni bizim üçün böyük bir xəzinədir o kitab. Və bilirsiniz ki, Şuşada olanda mən getdim məzarını, babamın məzarını Allah can sağlığı versin bizim qazilərə, şəhidlərimizə Allah rəhmət eləsin və hamımız Cənab Prezidentimizə borcluyuq bu günləri, bu gözəl günləri bizə yaşatdıqları üçün var olsunlar. Və bu qazilərimizin bir gözəl bir çarxı var idi, video çarxı. Orada qazilərimiz deyildi ki, yəni Qasım bəy Zakirin məzarı və Mirzə Əli Əsgər Növrəzin məzarı bizim üçün böyük bayram oldu ki, o toxunulmaz olaraq qalır. Və bildiyimə görə sizin hətta ümidiniz yox idi ki, onun məzarı, yəni toxunulmayan vəziyyətdə qalır. Yox, nə məzarı, qalır. Nə küçəsi, məsələn, onun adına da küçə var Şuşada. Məsələn, evi hələ ki, yəni, inşallah ki, onu da yəni, istəyərdik muzey kimi olsun Şuşada. Və 5-ci Xarbülü Festivalında bəli, qismət oldu. Mənim konsertimdən sonra bir vaxt taxdım və bizim oradakı zabitlər oralar hələ təhlükəli biraz yerlərdir. Amma onlar məni yola saldılar ora və mən orada məzarı qəbr üstündə oldum və böyük bir duyğular yaşadım, sevinc hissləri yaşadım. Allah ölənlərə rəhmət eləsin, qalanlara can sağlığı. Arslan, sizin belə bir fikrinizə rast gəldim ki, insanı mühit formalaşdırır, həmçinin insan musiqi zövqündə mühit formalaşdırır. Bu səbəbdən də xüsusilə həssas yanaşırsınız övladlarınızın dinlədiyi musiqiyə, yəni onların əhatələndiyi mühitə. Sizcə doğrudan belədir, həqiqətən belədir. Yəni, bütün dünyada bu cürdür də. Məsələn, populyar musiqi daha geniş kütlənin zövqünə hesablanıb, nəinki akademik, simfonik musiqi. Və eyni şeydə, yəni, bizdə caz musiqisinə aid etmək olar. Yəni, məsələn, övladınıza tutaq ki, yalnız caz musiqisi dinlədib onun zövqünü formalaşdırmaq mümkündür sizcə? Yoxsa, yəni... Gözəl sualdır. Bilirsiniz, musiqinin janrları fərqlidir və insanlar da fərqlidir. Və insanların da dünyaya dünya görüşü fərqlidir və tərbiyələr də fərqlidir. Mənə gəlir ki, insanın tərbiyəsinə çox böyük yəni, təsiri var. Hansı janra qulaq asır, hansı səviyyəli musiqiyə qulaq asır uşaq. Yəni, doğrudan da bayağı musiqiyə qulaq assa uşaq, onun fərqli tərbiyədə böyüyəcək. Amma biraz intellektual musiqiyə qulaq assa, məsələn, belə deyək, mən demirəm ancaq otursun, uşaq
klassikaya qulaq assın, caza qulaq assın, muğama qulaq assın. Çətindir, onlar çətin musiqidir, amma fon olaraq, yəni uşağı vərdiş eləmək ki, yəni məsələn evdə oturmasa mən demirəm ki, ancaq bu cür məsələn estrada da ola bilər. Niyə də məsələn Şövkət Ələkbərov olmasın, niyə məsələn Rəşid Beybutov olmasın? Məsələn o cür lap muğamlarımıza məsələn Alim Qasımova qulaq asa bilər. Yəni uşağı yavaş-yavaş o cür musiqilərlə, yəni uşaq puxtələşsə, yəni boya başa çatsa, onun mədəniyyətinə böyük təsir eləyəcək. Yəni hər bir uşağın da, yəni bizim onlar gələcəklərimizdir, yəni onlar, yəni böyük mühüm məsələdir bu. Məsələn mən dünənlə qəbul komissiyasında qəbul komissiyasına salmışdılar. Azərbaycan Milli Konservatoriyasına qəbul idi. Bülbül adına orta əsas musiqi məktəbində mən də oranı bitirmişəm. 23 il bundan qabaq deyirəm ki, yəni indi komissiya kimi gəlmişəm bura. Çox uşaqlar var idi orada, amma mən düşünürdüm ki, bəli, əgər bu uşaq indidən məsələn bunun qabağını almasa, hansısa ki, görürsən ki, məsələn mən də komissiyayam. Görürəm ki, bu uşaq musiqiyə gəlibsə də bu düz yol gəlməyib. Buna kimsə yol göstərməli idi ki, sən bu sənətdə deyilsən və bu başdan ona məsələn hansısa başqa yolu seçsək, o bəlkə də bu gün onu düşünəcək ki, bəli, mən uduzuram, mən yaxşı olmadı mənim həyatımda, amma o ola bilər onun üçün böyük bir hansı başqa qapıları açacaq. Yəni mən biz bir müəllim kimi, bir valideyn kimi geri öz övladlarımıza, öz şagirdlərimizə, öz tələbələrimizə düz yol göstərək həyatda. Düz yol göstərmək o böyük şeydir yəni həyatda. O bizə böyük məsuliyyət düşür. Böyük məsuliyyət düşür. Ona görə də o başlayır evdəki mühitdən. Deyir uşağa məsələn tərbiyə vermək istəyirəm. Deyirlər sən artıq gecikmisən, yəni bir yaşı varsa uşağın artıq, 6 ay varsa, 1 ay varsa artıq sən gecikmisən. Yəni uşağa tərbiyəni vermək lazım deyil, özün tərbiyəli gəlir olasın həyatda. Yəni özün tərbiyəli olsun, uşaq səndən onu götürür. Nəyə görə deyirlər, gör götür dünyasıdır. Ona görə də mən evdə məsələn uşaqla yatanda, artıq 9-10 arasında, mən başlayıram məşq eləməyə, o vaxtda 1 saat, 2 saat məşq eləyirəm. O məşqin sesi məsələn, tarın sesi, nə olar məsələn, yatırlar, yuxa gedirlər. O, onlar üçün bir laylay olaraq da var, o, onlar üçün bir tərbiyədir. Yəni, tarın sesini eşidən kimi onlar elə bilirlər ki, ataları ifa edir. Yəni, mən demirəm, tar, tək tardan söhbət gedmir, mən fikrini çatdıra bildim, yəqin ki, zövqlü musiqidən gedir. Yəni, deyirlər, hansı janrda musiqi qulaqsa, mən deyirəm ki, gözəl, yəni səviyyəli musiqi olsun, fərqi yoxdur hansı janrda, gözəl ifa olsun. Ona görə bizdə evdə fon olaraq çox vaxt məsələn ola bilər hansısa nə bilim ərəb musiqisi olsun, amma gözəl musiqi. Yəni estrada olsun, gözəl musiqi olsun. Yəni uşaqlara ehtiyatlı yanaşaq, yəni onların tərbiyəsi ilə mən bunu tövsiyə edərdim. Yeri gəlmişkən sizin uşaqlıq illəriniz əslində çətin bir dövrə təsadüf edib. Siz 80-ci illərin əvvəlində doğulmusunuz və uşaqlıq və yeniyetməli illəriniz SSR-nin süqutuna, 1-ci Qarabağ müharibəsinin başlandığı həmin dövrə təsadüf edib. Nietzsche-nin belə bir sözü var da, deyir ki, bizi öldürməyən dərd bizi daha da güclü edir. Bax, belə bir uşaqlıq, yeniyetməli dövrü yaşamaq, sonradan Arslan Növrəsinin həyatına və yaradıcılığına hansı təsirini göstərir? Mən o dövrləri doğrudan da yadıma düşür, yad edirəm. Və mənim ardası bir 10 yaşım olardı, 9 yaşım olardı dövrlərdə, 92-ci, 91-ci illər. Və geçsin gəlməsin o cür günlər, heç kimi arzulamıram, heç bir dövlət arzulamıram. Və şükür Allaha ki, biz o cür acınaqlı günlərdən, maşallah, bu cür uğurla çıxdıq. Şükür Allaha, şükür bu günümüzə. Və mənim yaradıcılığım da elə həmən illərdən gəlir, 30 ildən çoxdur da artıq ki, mən həmən illər boyunca hər il mən də öz belə deyək də öz bacardığımı, öz sənətimdə çalışmışam səviyyədə, yəni məsələn Azərbaycanı hansısa ölkədə təmsil edəndə, məsələn Xocalı günlə bağlı ya hansısa o biri günlər faciəvi bizim günlərimizlə bağlı həmişə biraz qəm, kədər, yəni məsələn qərənfil adı gözəl ifa eləyirdi, ya düşüncə, azərzər. Yəni
bu kimi əsərlər ifa eləmişəm. Olub hətta məsələn London, Paris, yəni orkestr ilə konsert vermişik, Femus orkestri ilə. Londonda konsert verdik, Parisə gedəndə Parisdə kilsədə məşqimiz idi səhər. Gəldik, gördük ki, bu erməni tayfası yazıblar orada nələrsə, bayırda nələrsə yığışıblar. Çox pis təsir elədi mənə. Düzdür, konsertə qədər hər şey təmizləndi, polislər düzüldü ora. Amma yenə də orada hansısa mitinqlər eləmişdilər və mən orada qara kostyum giymişdim, qara bantik, yəni əlimdə də alətim, tar aləti. Fəxr eləyə gəldim. Yəni bir bala orada bir anlıq sükut yarandı. Onlar nəsə paylayırdılar. Bir anlıq sükut yarandı və düşün başa düşdülər ki, mən gedirəm ora ifa eləməyə. Və ham yəni mən də çox fəxr ilə necə ifa elədimsə ondan da daha gözəl ifa elədim ki, yəni biz də yəni musiqi ilə sözümü demişik həmişə. Və bu gün artıq biz dünyada, dünyanın hər bir nöqtəsində Azərbaycanın təmsilini böyük fəxr ilə təmsil edirik. Alnı açıq, üzü ağ, çünki biz sözümüz demiş dövlətik. Ona görə mən fəxr edirəm ki, Azərbaycanlıyam bugün. Siz Bakıda doğulmuşsunuz Arslan. Bəli, bəli. Və hətta belə deyim də ləhcənizdən də bu hiss olunur. Amma əslən Şuşalısınız. Belə bir söz var da, deyirlər böyük vətən, böyük anlamda vətən və kiçik vətən. Və siz səhv etmirəmsə uşaqlıq illərində Şuşada olmamışdınız. Yəni yox, məhz Şuşa işğaldan azad olunandan sonra getdiniz ilk dəfə ora və bütün bu illər ərzində əslən Şuşalı olan, yəni daxilində Şuşalı olan, Növrəslilər şəcərəsinin bir üzvü olan Arslan Növrəsli bütün bu müddətdən sonra Şuşaya gedəndə, ilk dəfə Şuşaya gedəndə hansı hissləri keçirdi? Bilirsiniz, mən çox ölkələrə gedirik də, yəni bütün musiqiçilər yüzdə olan musiqiçilər gedirlər və çox vaxt gedirsən və mən öz payıma deyirəm, hələ dostlarımız da elə olar ki, qayıtmaq istəyən Azərbaycana. Amma mən Şuşaya gedəndə Bakıya qayıtmaq istəmişdim. Yəni orada hələ bu hava var ki, adam istəyir hələ burada qalsın, burada yaşasın, yaratsın. Yəni böyük fəxr hissi keçirdirdim. Yəni o yolu gələ-gələ o qədər kövrəldim. Yəni nə bilim, o beyində o müharibənin 44 günlük müharibə keçir, o anlar, o bizim hər dəfə o xəbəri gözləmək ki, yəni hansı kəndimiz alınır, hansı şəhərimiz alınır. Valla, onların hamısını bir də hələ bir yaşadım da, belə deyək. Və bugünkü gündə musiqiçilər bir-birindən soruşurlar ki, soruşmurlar ki, məsələn, Amerikada olmuşsan, ya Fransada olmuşsan, soruşurlar ki, sən Şuşada olmuşsan. Yəni, bu sualdır, birimizə bu sualı verir. Mən çox fəxr edirəm ki, mənə də qismət oldu. Mən də Şuşada Cıdır düzündə solo konserti ilə çıxış elədim. Mən və Qoçaq Əskərov bir yerdə çıxış elədik orada. Çox fəxrli anlar yaşadım. Səhnədə həmişə mən başqa bir dünyaya gedirəm ifa eləyəndə. Amma burada elə Şuşada qaldım. Yəni heç yerə getmədim. Elə o anı dərk eləmək istəyirdim ki, mən hardayam, mən harda ifa eləyirəm. İnsan çox vaxt yaşadığı anları dərk eləməyib yaşayır. Sonradan düşünürsə ki, bir necə xoşbəxt olmuşam. Amma mən orada da çalışırdım onu yəni yaşayayım ki, mən Cıdır düzündə bir nömrəli səhnədə çıxış edirəm. Və böyük fəxri yaşayırdım orada. Yəni hər bir musiqiçiyə, hər bir Azərbaycan vətəndaşına mən arzu edirəm ki, qismət olsun, getsin, Şuşanı görsün, o fəxrli, o gözəl hissləri yaşasın. Bəli, Şuşanın bizim hər birimiz üçün böyük mənəvi dəyəri var. Bəli. Təsadüf deyil ki, Şuşa Azərbaycan mədəniyyət paytaxtı ilan olunub və Şuşa ümumiyyətlə Qarabağ muğamın beşiyidir. Yəni bax, bayaqdan bəri danışdığımız muğam, tar, yəni Bakını cazın beşiyi adlandırırlar, yəni şərq cazının beşiyi adlandırırlar. Şuşa da Azərbaycan muğamının beşiyidir və bax, bu iki dünyanın şərq və qərbin sintezini orada Şuşada, yəni Cıdır düzündə siz dediyiniz kimi o musiqinin sehrini hiss etmək. Yəqin ki, o hissləri yaşamaq hər adama qismət olmur. Yəqin siz xoşbəxt insansınız ki, və yəni bu müsbət aura ilə əhatə olunmuşsunuz. Bəli, bu hər adama qismət olmur. Mirzə Əli Əsgərin vaxtımız var. Bəli, buyurun. Babamızın bir şeiri var, onu deyim, bu yad eləyək babamızı, qəzəli var.
Deyir başına dönüm qara göz sənə bu əda yaraşmaz. Belə bir vəfa gəl olmaz sənə bu cəfa yaraşmaz. Dedim ey nigarı məhvəş nədir səndə bir vəfalıq. Dedi kim ki xubrudur ona həm vəfa yaraşmaz. Mən bəs deyilmi zülfün eyləyibdir bəxti qarə. Bu qədər qara göz etsin günümü qara yaraşmaz. Belə şuhi məhçəbinsən, belə yarı nazəninsən. Dəxi sən rəqibim ilə edəsən səfa yaraşmaz. Gözəlim, gözüm, nigarım, ümidim, ümidigahım, məni firqət içirə qoydun, baxır sənə yaraşmaz. Gözəlim, gözüm, nigarım, zamanı içirəsəndə olan növrə sevkarın, belə narıza yaraşmaz. İndi çox gözəl qəzəllər var, mən atamdan eşitmişəm bu qəzəlləri və mən istəyərdim ki, bu qəzəllər Nurlana da deyirəm, qardaşıma ki, muğam oxuyanda, məsələn, hansısa şöbələrdə, məsələn, babamızın qəzəllərini ilə oxuyaq. Yəni, dərslikdə onsuz da hər dəfə muğamı keçəndə çalışırlar, tezə qəzəllər olsun. Və bu kimi gözəl qəzəllər var ki, hansı ki, bizim babamızın qəzəlini eşidəndə, hətta onun Füzulinin qəzəllərindən yəni, fərqləndirməyiblər. Mən bunu tarixçilərdən eşitmişəm. Yəni, o dərəcədə yəni, gözəl qəzəllər yazıb. Mən Nurlana burdan seslənirəm ki, lazımdır muğamlarda istifadə eləmək. Yəni, dillərdə olsun, yəni, keçilsin. Bu bizim tariximizdir. Ümumiyyətlə, yenə deyirəm, 19-cu əsrin Azərbaycan ədəbi məclisləri mövzusu xüsusi tədqiq olunmalı mövzudur. Yəni, doğrudan da çünki həddindən artıq istedadlı insanlar yetişib həmən ədəb məclislərdir. Və çox maraqlıdır ki, o dövrün ziyalıları, məsələn, Xurşudban Natəvan kimi, həm ziyalıları, həm də nüfus sahibi olan insanlar bu cür ədəbi məclislərin yaradılmasına maraqlı olublar. Yəni, gənc istedadları ora toplayıblar, təsəvvür edin. Yəni, 19-cu əsrin sonlarından söhbət gedir. Yəni, gənc istedadları ora toplayıblar və görün insanlar nə qədər o dövrdə, siz Qarabağın bir daha o mühitinə baxın ki, ədəbi mühitinə, yəni o mədəni mühitinə baxın ki, insanlar nə qədər maraqlı olublar, bax, bu cür şeirə, sənətə, qəzələ, muğama, musiqiyə maraqlı olublar ki, bu cür insanları yəni, himayədarlıq ediblər sözünə sinəsində. Həmən ədəbi məclislərdə toplanırlar və orada yalnız və yalnız yüksək cəmiyyət söhbətlərini işitmək olardı da. Yəni, orada bayağı söhbətlər olmayıb. Siz o mühitdə formalaşan insanları təsəvvür edirsiniz. Bu səbəbdən də, bax, sizin ulu babanız Mirzə Ələsgər Növrəz həm şair olub, həm hüquqşünaslıq fəaliyyətinə məşğul olub, bir neçə xarici dildə danışıb, yəni təhsilli bir insan olub. Və düşünürəm ki, bu cür gənclərin yetişdirilməsində o dövrdə xüsusilə nüfuzlu insanların, Xurşudban, Natəvan kimi nüfuzlu insanların böyük rolu olub və bir daha deyirəm ki, bu mövzu tədqiq olunmalıdır və siz demişkən, yaxşı olar ki, muğam ifaçılarımız, yəni muğamların ifasında bu qəzəllərə diqqət yetirsinlər. Yeri gəlmişkən Arslan, Şahin və Nurlandan, yəni nə xəbər var, yenilik, nə yenilik var, elə sizi tapmışkən, bəli. Onlar barədə də soruşun. Yeniliklər çoxdur, əlbəttə ki, yaradıcı insanlar. Həmişə nəsə yeniliklər axtarırlar. Şahinin festival, piano festivalı Azərbaycanda ilk piano festivalı keçirdi. Çox möhtəşəm keçdi festival və elə bil 15 konsert oldu. 7 gün ərzində 15 konsert oldu. Orada deməli, uşaqları da yaddan çıxartmadığı gənc ifaçıları, gənclərə dəstək layihəsi ilə festivalın tərkibində Məsələn, uşaqların da bir gün konserti oldu. Orada Şahinin kiçik oğlu Mirsəməd babamızın adını daşıyır. Torpaqdan yaşasın. Bəli, Mirsəmədin onun da ifası oldu. O da caza başlayır yavaş-yavaş Şahinin yolun davamçısı olaraq. Bəli, gözəl konsertlər oldu orada və mən inanıram ki, gələn ildə Allah qoysa piano festivalı olacaq. Yəni, hətta belə təklif var ki, o bizim rayonlarda da yəni olsun o kimi konsertdə. O gün o yəni, festival keçirilsin. Şahin Nurlandakı Nurlan yeni desən klipi üzərində işləyir hal-hazırda. Desən Aygün Səmədzadənin mahnısı. O gün gördüm heç mən bizə deyirlər Nurlan necədir? Deyirəm görsəz salam deyərsiniz. Nurlan da işləyir üzərində və inşallah Mənim də Allah qoysa avqustda Macarıstanda bir konsertim var. Allah qoysa 10-undan 17-sinə bu ərəfədə. Amma milli musiqi istəyiblər, etnocaz yox. Tam milli musiqi. Mən də qoçaqla bir yerdə gedəcəyik, buradan salamlayıram.
Qoçaqdır, Elnurdur, dostumuz Kamrandır. Bəli. Yəni onun bir yerdə Allah qoysa Macaristanı gedirik. Orada Azərbaycanı təmsil etməyə gedirik inşallah. Belə də bəzi konsertlərim də var onlar haqqında. Yəni sonra məlumat verərəm inşallah. Və sizcə hər hansı bir musiqiçinin yetişməsində peşəkar musiqi təhsili vacibdir, yoxsa yox? Hər tərəfli musiqiçidən söhbət gedirsə, ola bilər məsələn hansısa bir çox talantlı ifaçıdır. Amma onun məsələn yoxdur, yəni məktəbi yoxdur. Amma çox da gözəl ifa edir. Məktəbi olanlardan da çox gözəl ifa edir. Ancaq ifa edir bələdiyyədə. Amma sonradan əlbəttə ki, gəlib o, məsələn, oxuya bilər, hansısa savada ala bilər. Amma tam hər tərəfli, məsələn, mən həmişə tələbələrimə deyirəm ki, mən 20 ildən çoxdur Azərbaycan Milli Konservatoriyasına dərs deyirəm. Tələbələrimə deyirəm ki, muğam, tək muğam da olmaz, tək not da olmaz. Yəni, ifaçı hər tərəfli olmalıdır. Yəni, götürün xaricə, qoydular qabağa notu. Dedilər ki, bari simfonik orkestri ilə ifa eləməlisən bunu. Necə ifa eləyəcəksən, nə deyəcəksən, deyəcəksən, kimsə ifa eləsin, mən suluqla götürüm, sonra ifa eləyim. Olmaz. Məsələn, mən Londonda Kral Simfonik Orkestri ilə Westminster Hall'da solo konsertim olmuşdu. Hamısı, bütün əsərlər notu ilə, yəni, dünya səviyyəsində, belə deyək. Yəni, dünya səviyyəsi, dünya səviyyəli musiqiçi olmaq üçün, bəli, onun bu pelikanlar ilə çıxmağı yəni mütləqdir. Çünki məktəb olmalıdır. Məktəb olmayan klassik ifaçıda, pianistdə məsələn, caz ifa eləyəndə onda nələrsə çatışmamalıdır. Hansı aplikaturasında, hansısa texniki cəhətdən geriləmə ola bilər. Və yaxud tar, məsələn, o gün də qulaq asıram uşaqlara ki, tarın tutmağı düzgün deyil. İndi bastonovka deyirik də, biz tarın düz tutmurlar tarı. Biləngi qabağadır, biləngi əyridir. Yəni, uşaqlıqdan ki, düz forma verilməyib və uşaq ondan sonra istər-istəməz inkişaf eləyə bilmir. Və bunu indidən eləmək üçün çox çətindir ki, onu düzəldəsən, çünki səhv öyrənilib. Və əlbəttə ki, o ibtidai dövrdə, yəni uşağın birinci, ikinci siniflərdə geri müəllim çalışsın ki, uşağa düz yol göstərsin. Məsələn, mən Heydər Əliyev adına müasir təhsil kompleksində dərs deyirəm. Orada bizdə balaca uşaqlar çoxlar. Və o uşaqlarla, məsələn, həm çalışıram dost olum, yəni uşaqla uşaq, çünki ona görə maraqlı gəlsin. Tar aləti çox çətin alətdir. Həm onun muğamı düşünmək, dərk eləmək, həm tarın sesi, məsələn, tardır, uddur. Məsələn, adam hələ bil ki, başqa bir dünyaya aparır eşidəndə. Və o uşağa görə biraz təqdim etmə məsələləri var da burada. Gerək uşaq onu sevsin. Olur ki, uşaq məsələn 7 il piyanoya gedir. 7 ildən sonra ümumiyyətlə ömür boyu istəmir o musiqi alətinə yaxın dursun. Yəni, belə deyək də, nifrət edir. Yəni, o müəllimdən asılıdır. Müəllim gerək sevdirsin, sənəti sevdirsin, musiqini sevdirsin. Yəni, musiqiçi böyüsün uşaq. Uşaqlar çox vaxt 5 illiyə qoyurlar da, bütün ailələr çalışırlar ki, uşaqda çox gözəldir. Yəni, uşaq gerək uşaqlıqdan hansısa bir alətdə ifa eləsin, hansısa bir iş olmasa 5 il, 7 il piyanoya və yaxud kaman alətinə, skripaya. Yəni, bunlara yələnsələr, onun doğrudan da mədəniyyətində də böyük, yəni o düşünmə tərzində də böyük. Yəni, xaricə, məsələn, hansısa məktəbə qəbul eləyəndə də o diplomu istəyirlər ki, uşaqda, məsələn, sertifikat nədirsə orada var, yəni gedibmi? Yəni, orta məktəbi oxuyanda onunla paralel olaraq, yəni hansısa musiqidən, məsələn, dərs alıbmı? Böyük, yəni, rol oynayır insanda o. Övladlarınız sizin yolunuzu davam etdirməyə necə? İzləyirəm, böyük qızımın 8 yaşı var. İnandırım sizi, o absolut suluqdur. Yəni, mən özüm ona dərs keçdim də, belə deyək, vokaldan. Və o gün çıxış elədi.
oxuduyum adı da Nailədir, anamın adıdır. Deməli çox istedadlıdır üçü də. İradə xanım da balacası, o birisi də Camaldır, babamın adı. Deməli və mən də çalışıram ki, mən düşünmürəm indi gələcəyinə o musiqiçi olacaqlar, bilmirəm. Amma indi Camal bəlkə də, nə bilim, mənim yolumu davam edir ya yox. Mən istəmirəm uşağı güclə, mən istəyirəm baxım, seyr edim uşağa, görüm o nəyə meyillidir, nəyə onun həvəsi var daha çox. Sonra ona yələndirim, kömək olum da ona. Yəni, mən valideyn dostu olmalıdır öz övladının. Yəni, güc ilə o nəsə eləmək istəyib həyatında, bugün onun övladında onu görüb xoşbəxt olmaq lazım deyil. Övlada baxmaq lazımdır ki, o nəyi istəyir, o nədə xoşbəxt olacaq özü. Yəni, onu tapmaq. Olur ki, uşaqdır, talantı yox. Amma bir ilə o talantı üzə çıxır, bir də görürsünüz. Yəni, gec olur, bir də görürsünüz. Olur ki, məsələn, əvvəldən olur. Yəni, valideynlər gəlir o baxımdan da çox həssas olsunlar uşaqlarına qarşı. Bizdə də indi belə dələ balacadılar. İnşallah görək də Allah göstərsə balacası Nailə böyüyü incə sənə gimnaziyasına. Bu illəri onu 3-cü sinifə perevod elədik. Çünki gördüm ki, qoy 1 il 2 il vokala getsin. Vokal biraz şey, çünki sesi o qədər təmiz sesdir ki, inşallah bir gün verərim radioda cəmaatda dinləyicilərimiz də dinləyərlər. Mən ümid edirəm və inanıram ki, Arslan, bir neçə ildən sonra biz artıq sizin övladlarınızın uğurlarını danışacağıq burada. Bunu ümid edirəm. Minnətdaram sizə gəldiniz. Çox maraqlı söhbət etdiniz. Təşəkkür bildirəm və uğurlarınızın bol olmasını arzu edirəm. Tək sizin yox, bütün növrəsizlərin. Minnətdaram. Çox sağ olun, mən də minnətdaram ki, saydınız, yəni dəvət elədiniz, var olasınız və arzu edirəm ki, həmişə sizin dinləyicilərinizin zövqünü gözəl, səviyyəli musiqilərlə necə deyərlər yaşadasız onları. Çox sağ olun, minnətdaram. Təşəkkürümü bildirirəm. Əziz dinləyicilərimiz Tarzən Arslan Növrəsli qonağımız idi.